uşaqları məktəbə, məktəbdən də evə traktorla aparıb. Məktəbə gedib gələ bilmir. Qışda palçıqlar alır, yayda da tozanaqla alır. Baş edirik, yolları düzəldir. Kanalımıza Səbirabad rayon Hacıbəbir kənd sakini Cavid Əliyev müraciət edərək bildirir ki, onların və ətraf kəndlərinin yolu bərbat haldadır və bu səbəbdən də kənd sakinləri əziyyət çəkir. Əlavə edir ki, 2014-cü ildə yol çəkilsə də, bir il keçən kimi yol dağılıb. Yayda tozundan, qışda isə palçığından bezən sakinlər aidiyyatı qurumlara müraciət etsələr də, indiyənə dək yol təmir edilmir. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar, video reportajda. Qızalım əziyyətlərdir. Məktəbə gedib gələ bilmir. Qışda palçıqla olur, yayda da tozanaqla olur. Yolları düzəldir. Yolla bağlı müraciət eləmək istəyirəm. Azər Avtomobil Yollar Servisinə və aidiyyatı qurumlardan Sabirabad rayonu Nizami kənd Hacıbəbir və ətraf kəndlərin yolları bərbad gündədir. Neçə illərdir? 2014-cü ildə asfalt çəkilsə də bir ildən sonra yol bərbad günə qaldı və nəticədə də gedib gəlmək çox çətin oldu. İndi nə gedmək olur, nə gəlmək olur, yağış yağır, palçıq olur, yayda toz torpaq. Yol bərbad gündədir, un maşını gələ bilmir, çörək maşını gələ bilmir, xəstə apara bilmirik, uşaqlarımızı məktəbə apara bilmirik, əziyyət çəkirik, uşaq zülümdir. Birinci sinifin, ikinci sinifin, üçüncü sinifin o yağışda, palçada, balot ilə, bot ilə, sapıqla gedir o yolu. Mən xahiş edirəm, müraciət edirəm və istəyirəm ki, o yolunla bağlı bir köməli olsun. Bir neçə dəfə müraciət eləmişik, amma deyilir ki, yol çəkiləcək, çəkiləcək. Amma heç bir irəliləyiş yoxdur. Yəni, ümumi yoldur. 2014-cü ildə çəkilsə də, 2014-2015-ci ildə asfaltlanma getdi. Amma bir ildən sonra yol bərbad günə qaldı. İndi xahiş edirəm, bu yolla bağlı problemi köməli göstərsin. Hacıbəbir Nizami kənd yoldur. Baxın, uşaqları məktəbə, məktəbdən də evə traktorla aparıb. Çox vaxtdır, yol palçıq. İnan Allah, çox çətindir. Yollar budur. Dəfələrlə müraciət edirik ki, xahiş edirik, amma hələ deyirlər, çəkiləcək, çəkiləcək. Çəkilmir.